Salam değerli izleyiciler, değerli futbol severler, ekrana yaxın olsun. Azərbaycan ve dünya futbolunda baş veren en son en maraqlı hadiseleri sizlerin nəzərinizdə çatdıracağıq. Eləcə də olduqca maraqlı transferler var değerli dostlar. Neftçi ve Sabah komandası resmen transferleri açıqladı. Qarabağ komandası da bu günlərdə bir sıra transferler reallaşıracaq. Bütün bunlar barəsində sizlere məlumat verəcəyik değerli dostlar. Sona kadar izleyin, olduqca maraqlı video olacağına eminim. Değerli dostlar, Qarabağ komandası cavab görüşü öncəsi toplantısı, toplantı vaxtı və eyni zamanda mətbuat üçün açıq olan deməli təlim məşq toplanışının vaxtı bəlli olub. Belə ki, komandamızın baş məşqçi Qurban Qurbanov mətbuat konferansı avqustun 30-u saat 18:00-da Tofiq Bəhrimov adına Respublika stadionunda başlayacaq. 18:30-da isə media nümayəndələri üçün açıq məşq ilk 15 dəqiqəsi təbii ki media nümayəndələrinə açıq olacaq bu məşqin və qonaq komandanın açıq məşqi saat 20:00-da başlayacaq. Mətbuat konferansı isə 21:20-də Tofiq Bəhrimov adına Respublika stadionunda başlayacaq. Dəyərli dostlar, bunu da sizin nəzərinizə çatdırmış olum. Növbəti xəbərə keçək. Dəyərli dostlar, rəqib komandanın qapısı, bilirsiniz, Qarabağ komandası Avropa Liqasının playoff mərhələsində cavab qarşılaşmasına çıxacaq. Bir qədər öncə qeyd etdiyim kimi, ayın 31-də Bakı vaxtı ilə saat 20:00-da bu oyun başlayacaq və rəqib komandanın baş qapısı Matevs Vitovsek bildirib ki, Qarabağ komandasının qisas almaq bizim üçün çətin olmayacaq. Onlar burada 2 vurublarsa, biz orada 3 vurarıq. Matevs Vitovsek belə bir fikir bildirib, növbəti mərhələyə keçmək istədiklərini qeyd edib. Dəyərli dostlar, siz nə düşünürsünüz? Qarabağ komandası ilk oyunda səfərdə 2-0 hesabı ilə məğlub etdi Olimpiyanı. Bakıda yenə məğlub edə bilərmi? Yoxsa Vitovsekin iddiaları özünü doğrulacaq. Bu barədə təbii ki, səmimi şəkildə fikirlərinizi yaza bilərsiniz. Qurban Qurbanovdan da təbii ki, açıqlamalar var oyun öncəsi. Həmçinin onu da qeyd etməliyəm ki, Qarabağ komandası dünən bildiyiniz kimi Şəfəs komandası ilə oyunda xal itirdi. Bir-birlik, bərabərlik qeyd alındı. Bu artıq cari çempionatda Qurban Qurbanovun yetirmələrinin ikinci xal itkisi idi və bir dəfə də məğlub oldu, dəyərli dostlar, Zirə komandasına məğlub olub 1-0 hesabı ilə və hal-hazırda Zirə komandası 4 turdan sonra 4 qələbə ilə cədvələ liderlik edir. İndi Qurban Qurbanovun fikirlərini qısa olaraq sizin nəzərinizdə çatdırım. Rəqib yaxşı oyuna görə təbrik edirəm, qeyd etmişdi Kəpəzin oyunu ilə bağlı. Oyunumuz istədiyimiz kimi alınmadı. Son vaxtlar sıx qrafikdə oynayırıq. Oyunculara deyəsi bir şey yoxdur. Səhvlərimiz oldu. Bəzən düşünmədiyimiz, istəmədiyimiz nəticələr olur. Qarşıda bizi vacib oyun gözləyir. Hər şeyi qaydasına salmalıyıq. Olimpiya ilə cavab maçında istədiyimiz nəticəni qazanmalıyıq. Bu sözləri Qarabağın baş məşqçi Qurban Qurbanov Müsli Premier Liqasının 4-cü turunda Kəpəzlə bir-birlik, bərabərlik qeydə alınan oyundan sonra mətbuat konferansında deyib. O, Yurgorden'də çıxış edən oğlu Musa Qurbanlının İsveç çempionatının 21-ci turunda Degerfors'la maçda 2 gol vurub bir məhsuldar ötürmə etməsinə də toxunub. Xəbərim var idi ki, bugün oyunu var. Etdikləri sevindirici haldır. Bunu ancaq sevindirəm. Düzü oyuna baxmamışam. Çalışacağım ki, sabah izləyim, təkcə oğlumdur deyə yox, Azərbaycanlı kimi uğur əldə edəcəksə, buna çox sevinəcəm deyə mütəxəssis bildirib. Həmçinin mütəxəssis UEFA reytingində Azərbaycandan daha çox Qarabağın xal qazandırması məsələsinə də fikri bildirib. İnanıram ki, ölkə adına qazanacağımız xalların sayı çoxalar. Sabah klubu da bu mövsüm az xal qazanmadı. Oyunlarımız çox oldu, qələbələrimiz oldu və xallar qazana bildik. Qarşıdakı illərdə daha yaxşı nəticə əldə edə bilərik. Klublarımızın sayı çoxalır və onlar inkişaf edir. Qurban Qurbanov Luka Qukaşvilinin komandadan ayrılacağı, Kadi Borges'in icarə əsasında geri qayıdacağı xəbərini də şərh edib. Məndə belə məlumat yoxdur. Kadi ilə danışığımız olmayıb. Qapçı məsələsi ilə bağlı da bir şey yoxdur. Amma burada bir şey qeyd etmək istəyirəm. Dəyərli dostlar, əslində burada bir qədər tam dəqiqliklə qeyd olunmayıb. Orada Qurban Qurbanov bildirir ki, bugünə məndə belə bir məlumat yoxdur. Yəni, Lukanın gedişi ilə bağlı bugünə məndə belə bir məlumat yoxdur. Yəni, sabah ola bilər, obursu gün ola bilər, amma bugünə yoxdur. Bu da bir incə məqamdır. Bunu gözdən qaçırmaq olmaz.
Və baş məşqçi Zirənin hazırda 4 ardıcıl qələbə ilə lider olması haqqında danışıb. Zirənin lider olmasına sürpriz deməzdim. Buna sevinirəm, çünki orada tanıdığım insanlar, məşqçilər var. Onların nə qədər əziyyət çəkdiyini görürəm, bilirəm. Rəşad Sadıqov da birincilərdəndir. Zirə rəhbərliyi və Rəşad Sadıqov futbolumuza, idmanımıza daha çox fayda vermək haqqında düşünürlər. Bəzən çox şey sürpriz kimi görünür, amma mən belə baxmıram. Çünki bütün ölkələrdə, çempionatlarda komandalar ancaq inkişafa doğru gedir. Hamı oturur, düşünür, hazırlaşır. İstənilən oyunda istənilən nəticə ola bilər. Sevinirəm ki, Zirəyə Rəşad Sadıqova uğurlar arzu edirəm. Çempionat yeni başlayıb. Görünən odur ki, qarşıda maraqlı nəticələr çox olacaq. O komandasının ölkə çempionatında 4 oyuna 7 xal toplaması ilə əlaqədar deyib. Normaldır, əvvəl daha yaxşı nəticələrimiz ola bilər, amma situasiyanı nəzərə almalıyıq. Futbolçular üzərinə böyük yük düşür. 2 gün səfərdə, 2 gün burada adaptasiya ilə bağlı problemlər olur. Məşq prosesləri pozulur, istər-istəməz hazırlıqda disbalans olur. Bəzən belə xal itkilərinə sevinirəm. Futbolçular bundan sonra daha ciddi hazırlaşmalı olur. Qurban Qurbanov, qapçı Andrey Luniyevin də Ağdam təmsilçisində debüt oyunu haqqında bunları söyləyib. Bizdə qiymət yoxdur, çıxışı normal idi. İlk oyuna çıxdı. Düşünürəm ki, daha yaxşı olacaq. Qeyd edim ki, oyunda Andrey Luniyevin də Şəhrüddinə bənzər yanlışı olmuşdu oyun gedişatında. Bu qapçı problemi Qarabağda desən düzəlmir. Nəticəsində isə eyni səhvləri ayrı-ayrı qapçılardan görürük. Hətta Luka Qaşaşvili də Olimpiyayla ilk oyunda səhv eləməsi 80-82-ci dəqiqədə oxşar səhv etmişdi topun qəbulu zamanı. Dəyərli dostlar, Musa haqqında bir qədər öncə məlumat verdim və Musanın gözəl belə deyək, qollarından və qol ötürməsindən sonra qeyd edim bir daha sizlər üçün, dəyərli dostlar, Musa Qurbanlı Degerforce-da oyunda 2 qol vurdu, 1 qolun ötürməsini verdi. Bundan öncəki oyunda isə, yəni kubok oyununda fərqlənməyi bacarmışdı və bir penaltı qazandırmışdı komandasına. Yaxşı nəticələr göstərir son 2 oyunda və Thomas Lagerflöf da vurğulayıb ki, Musa hələ daha da yaxşı olacaq. Yavaş-yavaş komandaya uyğunlaşır, qısa bir zamanda komandaya uyğunlaşır və oynadıqca daha da yaxşı nəticələr göstərəcək deyərək Thomas Lagerflöf Musa Qurbanlıdan razılığını bildirib. Və bu arada, dəyərli dostlar, Neftçi komandası rəsmən transferi açıqladı. Söhbət hal-hazırda ekranda gördüyünüz Diego Valdez-dən gedir, dəyərli dostlar. Diego Valdez 6 nömrə altında Neftçidə çıxış edəcək bundan sonra. Maraqlıdır, Neftçi komandası klubu daha da gücləndirməyə çalışır. Bu il kifayət qədər transferlər etdi. Qeyd edim ki, bu futbolçu ilə 1+1 şərti ilə 2 illik müqavilə bağlanılıb. 29 yaşlı futbolçu 6 nömrəli formanı geyinəcək. Əvvəllər San Leoncio, Sol de America, Guarani, Giverenya, Meksikanın Atletico San Luis klublarında çıxış edib. Paraguay milli komandasının heyətində bir oyun keçirib. Qeyd edək ki, Neftçi bundan əvvəl milli komandamızın üzvləri qapçı Emil Balayev, Xorvatiya əsilli Filip Ozovic, mərkəz müdafiəçiləri Braziliyalı Yuri Matias və Macaristanlı Mark Tamaşı, eyni zamanda təcrübəli dayaq yarı müdafiəçi Qara Qarayevi, sağ cinah müdafiəçi Ervin Kofini, sol winger Andre Şniyaşkini və hücumçu Iron Olanarin də transfer etmişdi. Gördüyünüz kimi çoxsu ailə transferlər reallaşdırdı və yeni baş məşqçi Adrian Mutola Neftçinin baş üzərinə gətirilib. Görək bu il Neftçi komandası özünü necə göstərəcək? Azərbaycan Premier Liqasına o qədər də yaxşı başlayıb deyə bilməzdik. Qəbələ ilə dünən oyunda 2-0-lıq qələbə qazandı. Bu Neftçinin cari mövsümdə ilk qələbəsi idi. Bundan öncə bir məğlubiyyəti və Kəpəz səfərində məğlubiyyəti və bir də bərabərlik heçsə qeydə alınmışdı Neftçi üçün. Ümumilikdə 4 xal var hal-hazırda. Və Sabah komandası bəlkə də çempionluq uğrunda mübarizələrdə Qarabağ Neftçi ilə əsas rəqib elə Sabah komandasıdır. Yəni ki, sizlər də mənlə razılaşarsınız və Sabah komandası Ayaz Quliyevi rəsmən transfer elədi və artıq transferi rəsmən açıqladı, dəyərli dostlar. Qeyd edim ki, Ayaz Quliyevlə 3 illik müqavilə bağlanılıb. O Sabahda 8 nömrəli formada çıxış edəcək Ximki klubundan
transfer olunub. Bunda sizin nəzərinizdə saxlayaraq. O karyerası ərzində Spartak Moskva komandasında çıxış edib, elə həmin komandanı yetirməsidir. Daha sonra deməli Rusiyanın Anji, Rostov, Arsenal, Tula və sonda Ximki klubunda çıxış edib. Futbolçu Rusiyanın aşağı yaş qruplarından ibarət milli komandasının üzvü olub və bu futbolçunun Azərbaycan millisinə də dəvət olunması gözlənilir. Əsas millisinə dəvət olunması gözlənilir. Ayaz Quliyev də Azərbaycan millisində çıxış etmək istəyini gizlətməmişdir əslində. Onu da qeyd edim ki, bu futbolçunun adı daha əvvəl Neftçi komandası ilə hallanırdı, sonra razılıq əldə olunmadı. Daha bir möhtəşəm xəbər sizin nəzərinizə çatdırım. Nazim Süleymanov İrəvan futbol klubuna baş məhsi olaraq gətirilib. Azərbaycanın tanınmış futbol mütəxəssisi Nazim Süleymanov yeni iş yeri məlumdur. 58 yaşlı mütəxəssis yeni mövsümdə 1-ci liqada yarışacaq İrəvan klubunun baş məhsi təyin olub. Onunla 2 illik müqavilə imzalanıb. Qeyd edək ki, Nazim Süleymanov son olaraq Rusiyanın Ximki klubunun 19 yaşlılardan ibarət komandasına başçılıq edirdi. Və Azərbaycan Peşkəş Futbol Liqasının 5-ci turu barəsində bir qədər sonra məlumat verəcəm. 4-cü turda bildiyiniz kimi son oyunlar da Sabah komandası xal itirdi və daha Zirə komandasına məğlub oldu və daha sonra çempionluq uğrunda əsas namizədlərdən sayılan Qarabağ komandası da Kəpəzlə bir-birlik bərabərlik əldə etdi. Bu həftə yeganə belə deyək, çempionluğunda mübarizə aparan komandalardan belə deyək, mən hesab edirəm ki, yəni Neftçi, Qarabağ və Sabah komandası çempionluğunda mübarizə aparacaq. Ola bilsin ki, bəlkə Zirə də bu sırayı qoşulacaq. İlk oyunları, ilk həftələri yaxşı başlayıb. Hər halda əsas namizədlər məncə Neftçi, Sabah və Qarabağdır ki, bunlardan ikisi artıq bu həftə xal itirdi, Sabah məğlub oldu, Qarabağ heç etdi və liqanı qələbə qazanan komanda Neftçi komandası oldu. Maraqlıdır ki, əvəz edici komandaların görüşündə də Qarabağ komandası Kəpəz, Qarabağ 2 komandası Kəpəz 2 komandası ilə belə deyək, bir-birlik, bərabərlik qeydə alınıb əsas komandada olduğu kimi və Neftçi komandası da əvəz edici Neftçi komandası əvəz edici Qəbələ komandasında 1-0 hesabı ilə məğlub edib, oxşar nəticələr qeyd olunub və əsas diqqətimi çəkən məqamlardan biri də odur ki, əvəz edici komandalar arasında da hal-hazırda Zirə komandası 4 oyundan 10 xal toplayaraq cədvələ liderlik edir. Eyni zamanda Azərbaycan Premier Liqasında da liderlik məhz Zirənin əlindədir və kifayət qədər digər klubları geridə qoyur. 5-ci turda isə Sabah Turan Tovuzla qarşılaşacaq dəyərli dostlar. Deməli, sentyabr ayın 1-də saat 19:00-da bu oyun start götürəcək. Ayın 2-sində isə Qəbələ Zirə ilə qarşılaşacaq. Ötən mövsüm Avrokubokları uğrunda əsas mübarizə aparan iki komanda və Qəbələ bu yarışda qələbə qazanmışdı. Zirə komandası Avrokuboklardan kənarda qalmışdı. Sumqayıt Neftçi görüşü isə ayın 2-si saat 20:30-da başlayacaq. Kapital Bank Arenada Kəpəz Araz Naxçıvanla qarşılaşacaq. Bu oyunda çox maraqlı izlənməlidir əslində. Səbail və Qarabağ komandasının oyunu ilə ayın 3-də saat 19:30-da deməli bu tura da son qoyulacaq. Ekranda oyunların vaxtları, hakimlər və stadionları görürsünüz dəyərli. Və bir qədər öncə qeyd etdiyim kimi Zirə komandası, Zirə 2 komandası hal-hazırda liderdir. Neftçi və Qəbələ 9 xalı var, ikinci komandalardan təbii ki, söhbət gedir. Qarabağ isə 7 xalı var, digər komandaların xallarını da ekranda görürsünüz. Pauza verib izləyə bilərsiniz, bir-bir qeyd etməyə ehtiyac duymuram. Və Tottenham komandasından bir xəbər var, onu da sizin nəzərinizə çatdırım. Dəyərli dostlar, Tottenham komandası, onu çatdırmazdan öncə qeyd edim ki, Mancini rəsmən Saudi Ərəbistan millisinin baş məhsisi təyin olunub. Bu arada bu məlumatı sizin nəzərinizə çatdırım. Və Tottenhamın baş məhsisi Ange Postecoglou komandanın 5 və ya 6 futbolçunun bu həftə klubu tərk edəcəyini bildirib. O açıqlamasında deyib, bu həftə klubu tərk edə biləcək 5-6 oyunçumuz var. Nəşr yazır ki, bu siyahıda 4 müdafiəçi Erik Dyer, Davinson Sanchez, Yafet Tonganga və Sergio Reguilon və yarım müdafiəçi Tanguy Ndombele var. Qeyd edək ki, Tottenham İngiltərə Premier Liqasında 7 xalla 3-cü pillərə qərarlaşıb.
Dəyərli dostlar, bu dəqiqəyə olan idman xəbərlərini sizlərin nəzərinizə çatdırdım. Sonda sizə olduqca vacib bir məlumatı da qeyd etmək istəyirəm. Dəyərli dostlar, universitetlərə hazırlaşanlar, ali məktəblərə hazırlaşanlar, abituriyentlər, ümumiyyətlə fizikanı öyrənmək istəyən şəxslər, ekranda gördüyünüz WhatsApp nömrəmizə və yaxud zəng vasitəsilə əlaqə saxlaya bilərlər. Qeyd edim ki, fərdi müəllim tərəfindən hazırlıq keçilir. Üstünlüklərdən elə biri də budur. Digər üstünlüklər də sizlər üçün sayım. Onlayn hazırlıq təcrübəli peşəkar müəllimlər sizlərə dərs edəcək və xüsusi dərs metodikası, müəllimlərlə qrupda daimi əlaqə, valideynlərin məlumatlandırılması, həftədə 2 dərs, 1 dərs müddəti 2 saat olmaqla sizlərə tədris olunacaq və mükafatlar da var təbii ki. Bunlardan biri hər ay ödənişsiz sınaq imtihanıdır. Hər bir belə deyək, müdavim üçün deməli, ödənişsiz sınaq imtihanı təşkil olunur. Digər mükafat isə qəbul imtihanında 25 sualdan çox suala düzgün cavab verən müdavimlərə 100 manat mükafat veriləcək. Sonda dəyərli dostlar, bunu da sizin nəzərinizə çatdıraq. Oxuyaq, alim olaq. Valla, oxumaqdan ziyan gəlməz. Gəlin, vaxt itirməyin boş şeylərə və təhsil almağa üstünlük verin. Bir daha qeyd edirəm. WhatsApp nömrəsinə və yaxud zəng vasitəsilə həmin nömrə ilə əlaqə saxlayıb ətraflı məlumatlar ala bilərsiniz. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Ümid edirəm ki, sizlər üçün də maraqlı oldu. Növbəti videoda görüşmək ümidi ilə hələlik.